Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Milli Məclisdə elektrik enerjisi üzrə gecə və gündüz tarifləri məsələsi gündəmə gətirilib. Ölkə az xəbər verir ki, bununla bağlı sualı Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin iclasında elektroenergetika haqqında yeni qanun layihəsinin müzakirəsi zamanı deputat Məşhur Məmmədov verib. Onun Azərbaycanda əhali abunəçilərinə elektrik enerjisi üzrə gecə və gündüz tariflərinin müəyyən edilməsi mümkündürmü? Sualına cavab olaraq Energetika Nazirliyinin Elektrik və İstilik Enerjisi Şöbəsinin müdiri Ələsgər Həsənov belə cavab verib. Enerji sistemində səmərəliyin təmin olunması hər zaman Nazirliyin marağında olub. Amma elektrik enerjisi üzrə gecə və gündüz tariflərini tətbiq etmək sadə məsələ deyil. Ona görə ki, sayğaclaşdırma buna uyğun qurulmalıdır. Gecə-gündüz tariflərinə keçmək istəsək, bunu hesablayan xüsusi smart sayğaclar olmalıdır.